Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Sabunçu rayonu, Zabrat Məhəmmədi yolunda. Mərkəzi yola yaxın məsafədədir. Ümumi olaraq 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Sənədi, torpağın qıpçasıdır. Evə də qıpça almaq olar. Qiyməti 82 min manat. Real alıcıya indirim mümkündür. Ətrafı da tam yaşayışdır. Evin yanında əlavə evlər də var. Qohum ailələri üçün uyğundur. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10-dur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı, solda üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə dəhlizin solda isə qonaq otağı yerləşir. 4.50-nin 6-ya inşa olunubdur qonaq otağı. Evin qiyməti 82 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda. Mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi torpağın qupçasıdır. Evə də qupça almaq olar. Qiyməti 82 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin yaxınlığında əlavə digər evlər də var. Qohum ailələr üçün uyğundur. Qiymət 82 min manat.